burada Zengilan şehriydi. Burada artık biz olmuşum. Yine de gelmişiz. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev işğaldan azad olunmuş ərazilərə səfər edib. Səfər zamanı azad olunmuş ərazilərdən birində Azərbaycan bayrağını öpərək göylərə ucaldı. Prezident ermənilər tərəfindən dağıdılmış ərazilərdən bəhs edərək ermənilərin törətdiyi vəhşiliyinin miqyasını gözlər önünə sərib. Səfərdə ölkə başçısının xanımı 1-ci vitse prezident Mehriban xanım Əliyeva da iştirak edib. Vitse prezident Mehriban Əliyeva dağıdılmış ərazilərin videosunu öz Instagram hesabında paylaşıb. Həmin sözü gedən görüntüləri sizlərə təqdim edir. Burada Zəngilan şəhəridir. Burada artıq biz olmuşuq. Yenə də gəlmişik. Zəngilan şəhəri də digər şəhərlər kimi demək olar ki, tamamilə düşmən tərəfindən dağıdılmışdı. Bir neçə ev qalmışdı. Burada onların hərbi hissəsi yerləşirdi. Polis bölməsi yerləşirdi. Bir də ki, xaricdən gələn ermənilər qanunsuz burada yaşayan ermənilər. Zəngilanı bax bu günə qoyur. Mənfur düşmən. Şəhərlərimizin baş planları hazırlanır, təqdim ediləcək, müzakirə ediləcək. Ondan sonra bərpa işlərinə start veriləcək. Zəngilan şəhərinin keçən dəfə Zəngilan şəhərinə gələndə bu bayrağı mən ucaltdım.